bütün Azərbaycanı salamlayıram. Birincisi. İkincisi de ki, internetdə karşımıza bir video çıxdı. Azərbaycan əsgəri ilə bir şəxs, şəxsiyyəti olmayan bir şəxs deyək, yerə vurulayaq onu. Azərbaycan əsgəri danışa bilmir, yanına ağır artilleriyadan münamiyyot düşüb, nə düşüb, bəzi bizim döyüş yoldaşı. Bəli, döyüş yoldaşı. Döyüş zamanı danışığını itirib və Tolik'da səhvləmirəm Cəmil Şəxsan. Tolik'dan kömək istəyir. O Tolik onun zəifliyindən istifadə edir. Ona bir telefon hədiyə eləyir. Telefon hədiyələn də ona belə deyir. Deyir ki, telefonu tanıyırsan və ona deyir ki, kül sənin başına telefonu tanımadan. Telefonu tanımamaq ayıb deyil. Kül sənin başına ki, sən Azərbaycan əsgərinə təhqir edirsən. Azərbaycanla zəfər qazandıran əsgərə təhqir edirsən. Sənin Azərbaycanda yaşamağa haqqın yoxdur. Ayıb olsun sənə. Utan yerə deyir ki, Azərbaycan əsgəri sən gəldə can verə belə şəhid olan əsgərlərimiz var bizim. Onları sən deyirsən ki, kül sənə başlıyor. Kül elə həmin adamın başına ki, Azərbaycan əsgərinin o sözləri deyil. Kül sənə başına ki, biz zəfərdə tarix yazanda sən arxada isti yerində oturub kef eləyirdin. Amma indi bizim o tarix yazan əsgərlərimizə ağzına gələn sən deyirsən, kül olsun başlıca. Həm elə nə deyim, valla sənə mən deyiləm. Deyiləsi sözümüz yoxdur, sizə sözümüz çoxdur. Sadəcə insanlara ancaq bir dənə ad vermək olar ki, şərəfsiz insanlar. Sadəcə sosial şəbəkələrdə deyiləsi sözlər deyil. Sən Azərbaycanlı olduğuna görə səni təhqir eləmirik biz. Azərbaycanda yaşadığına görə səni təhqir eləmirik. Amma sənin elədiyin ayıb olsun sənə. Sən Azərbaycan vətəndaşı olaraq o sözləri demək sənə haqqın yoxdur. Tempol Azərbaycan əsgərini təhqir eləmək heç kəsin haqqı yoxdur. Azərbaycan əsgəri bu yollarda can qoyub, bu torpaqlarda, hal-hazırda durduğumuz torpaqlarda bizim əsgərlərimizin qanı var, canı var. Ey, ayıb olsun sənə, sənin özünə, sən kimi bir şəxsiyyətə, sənin şəxsiyyətin o... Neyse, ben neyse, bak o zaman sen Azərbaycan əsgərini təhqir edirsən, sənin ermənidən heç bir fərqin yox. Sən o bil ki, sən heç kimsən.